Salam əziz kanal izləyiciləri, bugün sizə Qəbələdə satışa çıxan möhtəşəm bir torpaq sahəsini təqdim etmək istəyirəm. Torpaq sahəsi gördüyünüz kimi Heydər Əliyev Kongres Mərkəzinin sağ tərəfində yerləşir. Çox mənzərəli bir yerdə obyekt təyinatlı 68 sot torpaq sahəsidir. Əziz izləyicilər, kanala abunə olmağı unutmayın. Maraqlı videolarla sizi tanış edə bilək. İndi isə həmin torpaq sahəsini mən sizə çəkib göstərəcəm. Deməli, Qəbələ rayonu Heydər Əliyev Kongres Mərkəzinin sağ tərəfinizdə bu balaca çay evini görürsünüz. Baxın, bu çay evi, və mərkəzin sol tərəfindən başlayan sərhəddi, bu gördüyünüz bu yuxarı hissə 68 sot obyekt təyinatlı torpaq sahəsidir və kupçalıdır. Yerləşmə yeri həqiqətən çox möhtəşəmdir. Həmin bu çay evi də bu obyekt təyinatlı torpağa aiddir. Qarşımda gördüyünüz boş torpaq sahəsi 68 sot. Tam payla bir nəfərə aiddir və arxa hissəsində gördüyünüz kimi 5 hektara qədər uzanan böyük torpaq sahəsi də onun zəbt hissəsidir. Gördüyünüz qarşımdakı bu 68 sot torpaq sahəsi tam payla bir nəfərə aiddir. 2 milyon manata təklif olunur. Maraqlananlar bizimlə əlaqə saxlaya bilər.